Krokus Sitihol'daki terörün bütün iştirakçıları saxlanıb. Bunu Rusya Prezidenti Vladimir Putin xalqa müraciətində deyib. O terörçülərin hansı istiqamətdə qaçmağa çalışdıqlarını da açıqlayıb. Prezidentin hədəfində isə yenə Ukrayna olub. Cinayetkarların soyuqqanlı şəkildə birbaşa vətəndaşlarımızı öldürmək üçün gəldikləri aydın görünür deyən Vladimir Putin xalqa müraciətində qeyd edib ki, biz hansısa təsadüfi cinayet hadisəsi ilə üz-üzə deyilik. Bu, müdafiəsiz, dinc insanların kütləvi öldürülməsi üçün planlaşdırılan, təşkil edilən terror hadisəsidir. Putin cinayetin araşdırılması istiqamətindəki ilkin vəziyyəti də açıqlayıb. Все четверо непосредственных исполнителей теракта. Teraktı törədən, insanlara ateş açan, öldürən 4 nəfər tapılıb və saxlanılıb. Onlar gizlənərək Ukrayna istiqamətində hərəkət etməyə çalışırdılar. İlkin məlumata görə Ukrayna tərəfi dövlət sərhədini keçə bilmələri məqsədi ilə onlar üçün keçid açıb. Ümumilikdə isə 11 nəfər saxlanılıb. Всего задержано 11 человек. Putin vurğulayıb ki, hüquq-mühafizə orqanları terrorçulara kimlərin kömək etdiyini, onların nəqliyyat vasitələri ilə kimin təmin etdiyini öyrənməyə çalışır. Silahlıların cinayət ərazisindən çıxmalardan şərait yaradan, döyüş sursatları ilə dəstək olan şəxslərin aşkar edilməsi istiqamətində iş aparılır. Prezident xalqına deyib ki, bütün səbəbkarlar tapılacaq və heç kimə güzəşt olunmayacaq. Bu cinayətin bütün icraçıları, təşkilatçıları və sifarişçiləri layiqli cəzalarını alacaqlar. Onların kim olmasından, onları kimin idarə etməsindən asılı olmayaraq, təkrar edirəm, terrorçuların arxasında dayanan hər kəsi müəyyən edib cəzalandıracaq. Rusiyanın ağrısını səmimi şəkildə bölüşən və ümumi düşmənə beynəlxalq terora qarşı bircə səy göstərməyə hazır olan dövlətlərə təşəkkürünü bildirən Putin qisasın ağır olacağının anonsunu verib. Террористов, убийц, нелюдей, у которых нет и не может быть национальности, ждет одна незавидная участь – возмездие.